Bəli, evimiz yanıbdı, qəsdən yandırılıbdı. Mart ayının 9-dan 20-sinə keçən gecə olubdu. Kanalımıza müraciət edən Yevlax rayon sakini bildirir ki, yaşadıkları evi iki dəfə yandırıblar. O iddia edir ki, bunu qəsdən ediblər. Vətəndaş əlavə edir ki, hazırda ailəsi ilə birlikdə tövlədə yaşayır. Durumları ilə bağlı aidiyyatı qurumlara müraciət etmələrinə baxmayaraq nəticə görməyiblər. Onlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək evlərinin təmir olunmasını xahiş edirlər. Bəli, evimiz yanıbdı, qəsdən yandırılıbdı. Mart ayının 9-dan 20-sinə keçən gecə olubdu. Dərhal evin birinci mərtəbəsindən bilif yanığını söndürmüşü. İkinci dəfə aprel ayının 6-dan 7-sinə keçən gecə ikinci mərtəbənin tam şəkildə yandırılıb. Tam şəkildə yandırılıbdı. Heç bir şey xəbər verməmişik. Polis baxıb mı? Polis gəlib baxıbdı. Bugünə kimi bəli, araşdıracağıq, hələ heç bir şey yoxdur. Hadisəni törədənlər də tapırlar. Dəfələrlə də zəng edirəm. Xahiş edirəm devletimden, prezidentimden ve Mehriban Hanım'dan, özüm de Yeni Azərbaycan Partiyasının üzvüyüm. Ulu Önder Heydar Əliyevin devrinden bugünə kimi həmin partiyanı dəstəkləmişəm. Bugün de həmin partiyaya xidmət edirəm. Həmin Kınışqada, həmin binada yanıbdır. Heç nə çıxarda bilməmişsiniz? Heç bir şey çıxarda bilməmişik. Kənd sakinlərini sağ olsun, qarəmət kənd sakinlərini. Köməkli eliblər. Bəli, bəli. Dərhal bələdiyyə sədri gəlibdi. 500-600 diyərində fullan təmin edibdir. Kim? Məmmədov Kiram Əyboğlu. Bu kimdir? Bələdiyyə sədri. Bələdiyyə sədri. İcra hakimiyyətində taxtaları göndərib. Bəli, bəli. Bu köhnə taxtaları işlənilmiş. Bəli, bəli, işlənilmiş. Gəl, biraz yaxına gəl, zəhmət olursa. Həmin taxtanı da 500 manat civarında da pul göndəribdir. Bu taxtalar göndərib icra hakimiyyətində. Bəli, həmin taxtalar göndəribdir. Ki, köməkdir. Amma bu heç bir yararı yoxdur. Heç bir yararı yoxdur. İcra başçı özü qəbul elədi mi Yevlarını icra başçı Anar müəllim? Anar müəllim, yəni, belə ki, bunu görməyib Anar müəllim. Yox, yox, bunu göndəribdir, bu heç. Bunun öz adından gəlmiş şeydir. Görməyibsə də ən azından məlumatı var. Özü qəbul elədi mi sizə bir ev yanan insan kimi bir köməkli bir yerlə yerləşdirilməyini? Yox, baxılmasına, yəni, qəbul olmadı. Köməkli zad eləmədi, qəbul eləmədi. Xeyr, xeyr, xeyr. Özün müraciət elədin mi, qəbuluna getdin mi? Xeyr, getməmişəm. Durum deyim, getməmişəm, qəbulunda olmamışam. Yəni, mən xaric... Bəs arasa müraciət elədin mi ki, evlə təmin olunmağına, ev üçün lazım olan tikinti materiallarına təmin olunmaqla bağlı? Tikinti materiallarına, yəni, cənab, nə idi, başçı bilirdi. Bələdiyyə müraciət elədim, icra nümayəndəsində müraciət eləmişəm ki, bizə köməkli eləyin. Yəni, materialla köməkli eləsin. Bax, bunu gördüyünüz bu binanı, bura qədər kənd sakinlərinin köməkli ilə bərpa olur. İndi imkanı yox. Amma bu gündən sonra bir manata bizim gücümüz yoxdur ki, bunu bərpa edin. Buyur, müraciət elə, qoy köməkli eləsin. Xahiş edirəm cənab prezidentdən, Mehriban xanımdan, bizim ailəyə kömək eləsin. Əlindən gələn eləsin, biz də bu çətinlikdən çıxaq. Əgər indi bu köməklik edilməsə, biz çox bir çətin vəziyyətdə, yəni bərbat vəziyyətdə yaşayırıq. Bəli, artıq xahiş edirəm. Cinayətkarın tutulmasından istənilən yerlərə tapşırıq verilsin ki, mart ayından bura, yəni cinayətkarın tapıb ortaya çıxardılmasına bizə kömək eləsin. Heç bir nəyə görə, mən bu gecə sabah üçün qorxu içində mənim ailəm yaşayır. Gələrlər, bu saat bizi öldürərlər, bu saat bizi yandırarlar. Uşaq sabahdan çöldə qaldı. Bizim güclü devlətimiz var, güclü prezidentimiz var. Birinci xanım, Mehriban xanım çox sağ olsun, dəfələrlə belə insanlara kömək durub, əl tutub, prezident onun içində olmaq şərti ilə mən ilk öncə dedim, mən özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm, prezidentin partiyasına xidmət edirəm. Amma artıq bu günləri mənim səsimə səs verən yoxdur. Cinayətkarı cinayətə təqdim. Cəlb edən yoxdur. Biz hansı devlətdə yaşayırıq? Bizim devlətimiz qüvvəli devlətdir, bu devlətdir. Artıq dərəcədə xahiş edirəm, bir daha xahiş edirəm, Mehriban xanımdan, cənab prezidentdən, Daxil İşlər Nazirliyindən, cinayətkar tapsınlar, ortaya çıxarsınlar. Görünür ki, bu kimdirsə, bu elə bir insandır ki, bunu nəsə görünür, batırırlar bu işi. Biz nə etməliyik? Qorxu içində yaşayırıq. Şəxsən qorxu içində, mənim uşağım qorxu içində yaşayır. Uşağım hepatit xəstəliyinə düşübdür qorxudan. Xahiş edirəm, çox-çox xahiş edirəm. Devlətimdən xahiş edirəm, prezidentimdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm. Bizim
İlk önce qeyd etdim, bizim güclü devletimiz var, prezidentimiz var. Bəli, deyəcəyim bu qədər ağrı nə deyirsiniz? Sualınıza cevap verin. Əziz və dəyərli dostlar, hər birinizdən videonu bəyənin, rəy yazın və paylaşın ki, bizim Rasim qardaşımız, adı Rasim oldu. Bəli, bəli. Rasim qardaşımıza problemi istimalləşmiş olsun. Bugün indi bəli. Hava istidir, bəli. Çöldə də yatmaq olar, amma qabaqdan qarlı bir qışlar gəlir. Bəli. İstilən də bir sərt qışlar olacaq. Bəli. Və təbii ki, ailənin bu vəziyyətə, mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə, Yevlax rayon İcra Hakimiyyətinin başçısı, Bakı şəhər icra hakimiyyətinin başçısını, kürəkənli cənab Anar Tağıyevə də müraciət edirlər ki, ailəyə dəstək olsun və əziz və dəyərli xalqım, sizin də gücünüz nəyə çatırsa ailə üçün dəstək olun və təşəkkür edirəm. Allah sizlərində yar olsun.